vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Əlbin 4 nəfərində iş gözəl Bakıya baxırsınız və bugün çox maraqlı müzakirə mövzumuz var. Bugün turizmlə danışacağıq və son il ərzində və ondan öncəki il pandemiya dövründə turizm çox böyük çətinliklə üzləşdi və iş adamları da bu barədə kifayət qədər öz problemlərini ifadə etdilər. Elə Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmidlə danışacağıq və çox maraqlı müzakirə mövzularımız olacaq. O da ki, diqqətiniz bizdə olsun. Welcome to... Verilişimizə xoş gəlmişsiniz. Tanışlığımıza şadam. Dəvətiniz üçün təşəkkür edirəm. Avstriyada dünyaya gəlmişsiniz, amma 10 ildən çoxdur ki, Azərbaycanda yaşayırsınız. Necə oldu ki, yolunuz buradan keçdi? Gəlin elə bundan başlayaq. I would say born in Austria and raised in Azerbaijan. Avstriyada dünyaya gəlmişəm, amma Azərbaycanda böyümüşəm. Orada da olduğum üçün özümü 50% Avstriyalı, Azərbaycanda böyüdüyüm üçünsə 50% buralı hesab edirəm. 10 il ərzində Azərbaycan dilim biraz inkişaf edib. Elə də yaxşı deyil təəssüf ki. Baxmayaraq ki, deyilənləri anlayıram, danışmaqda çətinlik çəkirəm. Burada olmağı, insanları, ölkəni və mədəniyyətini sevirəm. Bacardığım qədər turizmin inkişafını dəstəkləyirəm. Hər kəs öz komandasını təmsil edir. Mənim komandam da Azərbaycan Turizm Bürosu, turizm şirkətləri və başqa ortaqlarımızdır. Biz birgə turizmin inkişafına təkan verməyə çalışırıq. Azərbaycan Turizm Bürosunun baş icraçı direktorusuz. Bu sahədə görüləsi işlər həddindən artıq çoxdur. Bu qədər işi bir yerdə necə idarə edirsiniz? Well, you know, tourism unfortunately has come a little bit to a standstill with COVID-19 virusunun yayılmasından sonra turizm inkişafdan geri qaldı. Ondan əvvəl 2019-cu ildə sürətlə inkişaf edirdi. Hər il azı 3,2 milyon ziyarətçi xaricdən Azərbaycana gəlirdi. 2020-ci ilin yanvar və fevral aylarında bu göstərici kifayət qədər yüksək idi. İndi yavaş-yavaş da olsa vəziyyət neytrallaşır. Amma həm də anlamalıyıq ki, virus yayılanda durumu yaxşı idarə etdik. Demək olar ki, 4 milyondan çox əhali tam peyvəndlənib, bizneslərə dəstək göstərildi, tədricən sərhədlər açıldı, bəzi seçilmiş ölkələr üçün protokollar hazırlandı. Qəbul etməliyik ki, bu sahənin tam bərpa olması xeyli zaman tələb edir və bu mərhələlərlə baş verəcək. Digər ölkələrin də vaksinlənmə prosesindən sonra biraz dirçəlməyini və Azərbaycanın tətbiq etdiyi yüksək standartlara cavab verməyini gözləməliyik. Ötən il və bu il turizm sahəsi üçün ən ağır il oldu bəlkə də. Deməli, Azərbaycanda da bu sahənin yenidən dirçəlməsi üçün xeyli zamana ehtiyac var. Ölkədə turizmin hazırki vəziyyətini necə qiymətləndirirsiniz? Təbii ki, bütün dünya bu çöküşü yaşadı. Amma Azərbaycanla bağlı fikirlərinizi öyrənmək istəyərdik. Turizm sahəsində vəziyyət necədir? Turizm kənd təsərrüfatı Azərbaycanda gənc sahələrdən biridir. 2019-cu ildə bu sahədə göstərdiyimiz səylər nəticəsində ümumi daxili məhsulda 2,5% artım oldu. 2.5% to the GDP. It is an important development because bunu böyük inkişaf hesab edə bilərik. Turizm xidmət sahəsidir. İnsan əməyindən geniş istifadə olunur. Burada hər kəs bir-birindən yararlanır. Yalnız otel və restoranlar deyil, taksi sürücüləri, gözəllik salonları və digər xidmət sahələri də xeyir əldə edir.
Dolayı yolla tərəfdaşlıq etdiyimiz müəssisələrlə birlikdə biz koronavirusun öhdəsindən yaxşı gəldik. Təxminən 10 il öncə xarici turistlər Azərbaycana axın etməyə başladılar. Avroviziya yarışması Kristal Hall'da keçirildi, hər yer parlayırdı, qonaqlar üçün otellər tikilirdi. Bütün dünyanın gözü Azərbaycanın üzərində idi. O vaxtdan şəhərin infrastrukturuna və otellərə investisiya yatırılır. Ötən il və bu il yeni otellər inşa etmişik. Baxmayaraq ki, pandemiya hələ davam edir, turizm tam bərpa olunmayıb, bu sahədə inkişaf müəyyən qədər hiss olunur. Mənim fikrimcə pandemiyanın olması öz ölkənizi kəşf etmək üçün böyük şansdır. Big chance also for the tourism in a more difficult situation like now is for local people to discover their own country. Macera yaxındadır kampaniyası. Bakıdan kənarda ziyarət ediləsi möhtəşəm yerlər var. Şimala doğru getdikdə Xızının rəngarəng dağlarını görmək mümkündür. Bu, bir günlük səyahət planı ola bilər. Bir az da şimala doğru irəliləsək, Xəzər dənizində paraşüt, sörfinqlə məşğul olan, daha da şimalda Şahdağa, Qusara və Qubaya gedə bilərik. The beautiful Caucasus. Deməli, ölkəmizi kəşf etməliyik. Biz o şəhərlərdə də kifayət qədər yatırım etmişik. Bir çox insanlar deyir ki, Azərbaycan səyahət etmək üçün çox bahadır. Doğrudan. Büdcəmizə uyğun məkan tapmaq çətindir. Yes. Müəyyən qədər haqlıdırlar, hazırda bunun üzərində işləyirik. Büdcəyə uyğun yaşayış yerləri təmin edir, yerli qonaqlama məkanlarının sahibləri ilə əlaqələri inkişaf etdiririk. Məqsədimiz keyfiyyətli həm də büdcəyə uyğun turizm mərkəzləri qurmaqdır. Koronavirus yayıldıqdan sonra təbii qaynaqlarımıza fokuslanmaq, onları inkişaf etmək üçün daha nə etmək olar, bu haqda düşünmək şansımız oldu. Düşünürəm ki, Azərbaycanın Disneyland olmağa ehtiyacı yox. Azerbaijan doesn't need to become a Disneyland. There is very few countries in the world. Dünyada daha da inkişaf ettirilə bilən təbii, sosial mədəni qaynaqları olan az ölkə var. Mövcud olan qaynaqlarımızı gücləndirmək, inkişaf ettirmək, keyfiyyət və yeni xidmətlər əlavə edərək daha yüksək səviyyəyə çatdırmaq lazımdır. Burada real olmayan süni qaynaqlar yaratmaq gərək deyil. Uğurlu turizm üçün lazım olan qaynaqlar var. Turizm is already here. Siz regionlarımızdakı qonaqlama evlərindən danışdınız. Əgər səhv etmirəmsə, İsmayıllı, Şəki və digər ərazilərdə bir sıra layihələr həyata keçirmisiniz. İşlər necə gedir? Büdcəyə uyğun turizm mərkəzlərinə tələbat olduğunu anladıqdan sonra böyük layihələr hazırlamağa başladıq. Lənkəran, Astara, Lerik və Masallıda yerli sahibkarların yaşayış imkanlarını artırmaq üçün onlara kömək edirik. How can we support the local entrepreneurs in creating and upgrading their accommodation facility? Ölkə ərazisində qonaqlama mərkəzləri şəbəkəsi yaratmaq, onların bazara çıxışını təmin etmək, distributorluq qurmaq əsas məqsədlərimizdir. İnsanlar hardan bilsinlər ki, Lahıcda, İsmayıllıda gözəl qonaqlama yerləri var. How do you know that? It's like we need not only the beautiful guest house, but we also need to showcase it, we need to communicated, we need social media. Yalnız qonaqlama mərkəzinin olmağı kifayət deyil. Oranı təbliğ etməli, sosial şəbəkələrdə insanlara tanıtmalıyıq. Lahıca, oradan Basqal gölünə getdim və bir az da Şamaxı İsmayıllıda gəzdim. Gözəl kəndlərdə baş verənlərlə maraqlandım. Runway adında yeni layihə var. Konteyner evlərdən İsmayıllının möhtəşəm mənzərəsini görmək mümkündür. Bu, turizmdə yenilikçi proyektlər üçün bir nümunədir. How can we create also innovate travel in the regions? Okay. Let's talk a little bit about Karabakh.
Gəlin biraz da Qarabağdan danışaq. Çünki işğal altında olan torpaqlar azad edilib və qayıdış planı həyata keçirilir. Ermənilər illərlə beynəlxalq sərgilərdə Qarabağa dair həqiqətə uyğun olmayan məlumatlar yaymağa çalışıblar. Hətta bilirəm ki, Londonda sərgilərin birində də bu baş tutmamışdı. Qarşısını almışdınız. Hazırda Qarabağ mədəni irsinin tanıdılması üçün nələr edirsiniz? First of all, my sincere congratulations to all the Azerbaijanis for liberating. Hər şeydən əvvəl torpaqların işğaldan azad edilməsi münasibətilə bütün Azərbaycanlıları təbrik edirəm. Burada yaşayan biri kimi həmin an mənim üçün də önəmli idi. Biz ilk dəfə mayda Dubayda turizm şovumuzu göstərdik. Fəxr edirik ki, stendimizi Şuşanın Cıdır düzünün fotoları ilə bəzəmişdik. İlk dəfə idi ki, biz də qürurla Qarabağı Azərbaycanın turizm mərkəzi kimi göstərir, təbliğ edirdik. Əvvəllər bu o qədər də asan olmurdu. Yanlış informasiya yayılmaması üçün mübarizə aparır, savaşırdıq. Amma bu dəfə işimizi fəxrlə gördük. And I think there is a lot of projects we have after the liberation already. Torpaqlar işğaldan azad edildikdən sonra yeni layihələr həyata keçirməyə başladı, turizm strategiyaları quruldu, master planları hazırlandı. For local and internationals alike to visit. But I think now it's really time. Yerli və xarici qonaqların rahat hərəkət etməsi üçün yollar salınır. İndi turistlərin təhlükəsiz hərəkətini təmin etmək öncəliyimizdir. Yeni infrastruktur yaradılır, Füzuli havalimanı inşa edilib, Şuşaya yeni yol çəkilib. Yenidən qurma işləri regiona turistləri cəlb edir və tezliklə biz hamımız ora gedərək öz təcrübəmizi qazanacağıq. And experience it also. As you said, liberation of the. Sizin də dediyiniz kimi, Qarabağın azad olunması bir sıra imkanlar açacaq. Həm xarici turistlər, həm də ölkə vətəndaşları üçün. Amma nəzərə almalıyıq ki, təhlükəsizlik məsələləri əsas məqamlardandır. Bəs bundan əlavə nələri diqqətdə saxlamalıyıq? Next step. In the meantime, what we are doing is we're working on concepts. Biz harada nəyi inkişaf etdirə bilərik deyə analiz edirik. Qarabağ çox fərqlidir. Təbiəti gözəl, mədəniyyəti möhtəşəmdir. Natural beauty, it is culturally stunning with heritage. The highlight obviously is Oranın əsas təbii irsi Şuşadır. Amma yalnız Şuşadan ibarət deyil. Məsələn, Kəlbəcər zonası. Mən Avstriyadan gəlmişəm. Kəlbəcərin dağları, isti suyu çox xoşuma gəlir. From Austria, it's beautiful mountains. You know, we have Istisu, we have hot springs there. So, mountain tourism, hiking tourism. Dağ turizmi, dırmanma və dağçılıqla bağlı digər turistik fəaliyyətlər Kəlbəcərin təbiətinə xasdır. Bizim işimiz inkişaf etdirilməli olan mənbələri dəyərləndirmək, regionlarda infrastrukturun yaxşılaşdırılması üçün konseptlər irəli sürmək, hiking xətlərinin çəkilməsi və otellər tikilməsi üçün uyğun əraziləri müəyyən etməkdir. Do we need hiking tracks? Do we need where do we need hotels? I think this is our task now to do this. And we are in full process. Prosesi əsasən hökumət yönəltsə də, biz də öz bacarıqlarımızı ortaya qoymağa çalışırıq. Basic infrastructure in the region. Okay, you said that you are. Söylədiniz ki, hansı ərazilərdə otellərin açılmasının mümkünlüyü barədə araşdırmalar aparmağa çalışırsınız. Bu müddətə kimi bu istiqamətdə hansı araşdırmalarınız olub? Okay, for opening. We think that there is a lot of touristic zones. We have identified. Düşünürük ki, Qarabağda gəziləsi yerlər çoxdur. Hazırda orada 10 məkanı nəzərimizdə tutmuşuq. Bununla yanaşı Xarı Bülbül otelini də idarə etməkdən qürur duyuruq. In Shusha already now with the team and this is exciting to be there already for the beginning of tourism. Turizmin inkişafının başladığı dövrdə artıq Qarabağda olmaq bizi həyəcanlandırır. Amma həm də nəyi harda etmək lazımdır kimi spesifik suallara cavab vermək üçün çox tezdir. İşlərimizi digər dövlət qurumları ilə birləşdirə bilərik, məsələn, Mədəniyyət Nazirliyi və Şəhər Salma İnstitutu ilə. There is a lot of partners on the government, also private level involved, so and I think we need to listen to. İstər dövlət institutları, istərsə də özəl qurumları bu işə cəlb edə bilərik. Onları dinləməli
və hazırki strategiyaya uyğun gələn fikirləri öyrənməliyik. Okay, good luck. And you have regular communication with OSA, if I'm not wrong. Uğurlar sizə. Gənc turizmçilərlə də davamlı olaraq müzakirələr aparırsınız. Əlbəttə ki, onlarla da öz təcrübələrinizi bölüşür, həm də onlardan da nələrsə öyrənirsiniz. Burada yeni turizm şirkəti yaratmağı hədəfləyən gənclərə hansı məsləhətlər verirsiniz? Turizm company here. I think to work with young people, with students. Düşünürəm ki, xüsusilə gənclər, tələbələr, turizm könüllüləri ilə işləmək lazımdır. Gələcək haqqında düşünəndə hər kateqoriyadan olan insanların Azərbaycanın turizm potensialına inanmasını istəyirəm. Xaricə baxıb orada göz oxşayan mənzərələr tapmağa çalışırıq. Əslində o mənzərələrdən Azərbaycanda da var. Sadəcə ona sərmayə yatırmaq, inkişaf etdirmək lazımdır. Gənc nəsillərə bu şansı tanımalıyıq. Öz ölkələrini yaradıcı fikirlərlə inkişaf etdirə bilərlər. Capacity, the interest of young people to see these things here, you know, and to be creative, innovative, to develop their own country further. And it's not always the big investments in tourism. Tourism is Turizm hər zaman böyük məbləğlər tələb etmir. Biznes ideyalarla çoxlu insan cəlb edərək həm turizmdə, həm iqtisadiyyatda uğur əldə etmək olar. Bu səbəbdən gənclər turizmə potensial inkişaf edən sahə kimi baxırlar. Düzdür, COVID-19 virusu turizmə təsir etdi, amma Azərbaycanın bu sahədə gələcəyi parlar. Tourism is very very bright here in Azerbaijan. Okay, you call Siz gəncləri yeni ideyalarla çıxış etməyə, turizm sektoruna sərmayə yatırmağa çağırırsınız. Bəs Azərbaycandakı investisiya mühitini necə qiymətləndirirsiniz? Əlbəttə ki, bəzi problemlər də mövcuddur. Yes, there are problems. We're aware of that. We also understand that tourism is not a priority. Biz boşluqların fərqindəyik. İnvestorların maraq göstərdiyi əsas sahələrdən olmasa da, onları buraya gətirmək üçün əlimizdən gələni edirik. Hər kəsin öz fikrini, ideyasını bölüşə biləcəyi bir platforma yaratmışıq. İnsanları müzakirə etməyə, turizm sahəsində təşəbbüs göstərməyə təşviq edirik. İdeyaları dəyərləndirir, turizmin ölkəyə gətirəcəyi potensialları kəşf edirik. Daha sonra qaliblər seçərək İdeyalara investisiya yatırırıq. We have also then for the winners we will invest. We have some seed investment with our sponsors. Sponsorlarımız məsələn Paşa Holding və PwC startup layihələrimizə investisiya yatırmaqda kömək edirlər. Doğrudur, ilk baxışdan turizm investisiya etmək üçün gəlirli sahə kimi görünməyə bilər. Amma biz insanların diqqətini çəkmək və maliyyə yardımları üçün əmək sərf edirik. Onları düzgün vaxta uyğun layihəyə investisiya yatırıb uzun müddətli uğur əldə etmək üçün yönləndiririk. Okay, right now we have some Bir çox xırda turizm şirkətləri var, amma bu sahədə daha peşəkar şirkətlərin yaranması vacibdir. Sizin bu istiqamətdə təklifləriniz nələrdən ibarətdir? Turizmdə irəlidə olan ölkələr bunun öhdəsindən necə gəlirlər? Siz Avropa ölkəsindən gəlmisiniz və nə etdiklərinə dair daha məlumatlısınız. You are from European country and you know what they do actually. You see, when we look in Azerbaijan is very, very often Azərbaycanda bir sahəyə sərmayə yatıranda gözləntilər yüksək olur. Tez zamanda gəlir əldə etmək istəyirlər. Amma bir müddət gözləsələr, daimi gəlir qazanarlar. Bu cür sağlam yatırım küllü miqdarda investisiya edib, bir dəfəlik gəlir qazanmaqdan daha yaxşıdır. So I think this is something we try to also communicate to potential investors. Potensial investorlarla bu mövzunu tez-tez müzakirə edirik. Məsələn, regionlarda kiçik təbiət qoruqlarında kemping, dağa dırmanma, kanyon gəzintisi, hiking kimi əyləncə növləri üçün əlavə infrastruktura ehtiyac yoxdur. Təbiətin özündən istifadə edərək bu fəaliyyətləri həyata keçirmək mümkündür. You need to create a new infrastructure. You take an existing river, you find basically how to embed an activity into the landscape. Dünyada buna nümunə göstəriləcək yerlər kifayət qədərdir. Uzun müddətli gəlir əldə etmək üçün hər zaman yüksək investisiyaya ehtiyac yoxdur. But can be very profitable looking at the long term.
Okay. And you said that we have to deyirsiz ki gəncləri layihələrə cəlb etməliyik. Ölkədə turizm potensialı var. Sadəcə biz ondan istifadə etməyi bacarmalıyıq. Mənim üçün maraqlıdır ki, siz hansı bölgəni daha çox sevirsiniz? Regionlarımızın kifayət qədər potensialı var, amma bir çoxunun potensialından yararlana bilmirik. Potentials actually. It's a tricky question because you know, it's so diverse that I can't really tell. Bu bir az çətin sual oldu. Mən dağlıq ərazini sevirəm, çünki özüm də dağda böyümüşəm. Uşaq olarkən buzda sürüşmək əsas məşğuliyyətim idi. İndi Şah dağ və Qəbələdə xizəklə sürüşürəm. Is like I personally come from a little bit south of Vienna. Mən Viyananın cənubundanam və o tərəflərdə yaz çox isti keçir. Buna görə də Naftalanda və İllisuda olan sağlamlıq mərkəzləri mənə tanışdı. Avropada bu cür mərkəzlər bir-birindən xeyli uzaqda yerləşir və elə də əl çatan olmur. Amma Azərbaycanda hamısı bir-birinə yaxındır, kompakt yerləşiblər. I love drinking wine, so the wine route through Azerbaijan with the vineyards amazing in especially in autumn. Şərab içməyi sevirəm. Yol boyu üzüm bağlarını görürəm. Payızda xüsusilə yığım zamanı başı qarlı dağların önündə yerləşən iri qırmızı salxımları olan bağlar möhtəşəm görünür. Berries which are harvested. So I think it's so diverse, you know. Deməli, Azərbaycanın hər tərəfini sevirsiniz. Especially, you know, like what I've looked. Burada iqlim çox müxtəlifdir. Cənuba nəzər yetirsək, orada subtropik ərazidir. Biraz mənə yaddır. Orada çay və düyü plantasiyaları yerləşir. Asiya təbiətinə xas bitkilərdir. But it's great to have this subtropical zone also here. Çox gözəl. Azərbaycanda həmçinin xarici turizm şirkətləri də fəaliyyət göstərir. O qədər də çox deyil, amma var. Həmin şirkətlər üçün hansı imkanlar yaradılır və yaxud da qarşılarındakı ən böyük maneələr nələrdir? I think any company operating in Azerbaijan in the field of tourism is to be supported. Turizm sahəsində fəaliyyət göstərən hər bir şirkəti dəstəkləyirik. Ən vacib nüans şirkətin qanuni fəaliyyət göstərməsi, vergiləri ödəməsi, cəmiyyətə fayda verməsi və biznes görüşlərinin aktiv iştirakçısı olmasıdır. Qeyri-qanuni şirkətləri dəstəkləyə bilmirik. İstəyirik ki, bütün şirkətlər biznes mühitində aktiv olsun və qanuni işləsin. Here to be a part of the business community and legally form a legal entity. We support obviously tourists to come into Azerbaijan. We do understand there is also companies who are making a lot of business. Azərbaycandan xaricə turist göndərən şirkətlər də çoxdur. Biz onları burada saxlamaq və son manatlarını da burada xərcləmələri üçün əlimizdən gələni edirik. Bu yalnız mədəniyyətin inkişafı deyil, eyni zamanda yerli turizmi inkişaf etdirərək öz ölkənin iqtisadiyyatına uzun müddətli töhfə vermək deməkdir. But is also economically more sustainable for a country when there is domestic tourism. And istənilən ölkəni brendləşdirmək üçün xüsusi məhsullar ortaya qoyulmalıdır. Təbii ki, Azərbaycanda da belə məhsullar var. Sizcə ölkəmizə xas olan özəlliklər nələrdir? It's so special. Because it has a lot of unique selling propositions, so çünki burada unikal satış təklifləri olur. Biz marketinqdə bunu USP adlandırırıq. Azərbaycanda kifayət qədər bu strategiyanı tətbiq edən var. Məsələn, müalicəvi naftalan nefti və Xəzər dənizi və ya ölkənin şimal qərbindən Abşeron yarımadasına qədər uzanan şərabçılıq regionu. You take basically other elements like cultural heritage, you know, we have UNESCO sites here, like tarixi mədəni irs hesab olunan abidələr UNESCO-nun siyahısına salınmış. Qobustan qorğundakı min illər əvvələ aid olan oyma qayalar Şəkidəki Xan Saray da buraya daxildir. Belə məkanların unikal elementləri qeyd etdiyim USP strategiyası ilə təbliğ edilir. Biz bu elementlərin təbiiliyini qoruyaraq turizm siyasətimizi qurmalıyıq. Bununla uğurlu gələcək əldə edə bilər. And this will be the success also of the destination in future.
Necə düşünürsünüz, hansı məhsullarımızdan istifadə edərək ölkəmizi daha da tanıda bilərik? There is various products we are currently looking at clusters. Hazırda planımızda olan bir neçə istiqamət var. Bunlardan biri Azərbaycanda çox əhəmiyyət verilən mədəniyyət sahəsidir. Amma mədəniyyət dedikdə yalnız mədəni tarixi abidələri deyil, xalqın mədəniyyətini də nəzərdə tuturam. Buraya insanların yaşam tərzi, rəqs və toy mədəniyyəti daxildir. Kulinariya sahəsi, Azərbaycanın servis edilə bilən unikal qidaları da diqqətdə saxlanılmalıdır. All these unique products Azerbaijan has to offer on the table. And so one cluster the culture, the second cluster health and wellness. Birinci qrup mədəniyyət, ikinci qrup sağlamlıqdır. Bu sahədə təbliğ edə biləcəyimiz unikal məkanlar çoxdur. Məsələn, Naxçıvanın müalicəvi Duzdağ mağarası. Üçüncü sahə təbiət və qoruq sahəsidir. Cənubda subtropik ərazidən Qafqaz dağlarına qədər 5 saatlıq məsafədə 9 iqlim qurşağını görə bilirik. Azərbaycanı unikal edən budur. Təbii ki, başqa spesifik sahələr də var. Biz onu qarışıq qrup adlandırırıq. Buraya Yəhudi və Alman irsi, golf mərkəzləri, surfing və kitesurfing kimi su və dəniz fəaliyyətlərinə aid kiçik qruplar daxildir. Beləliklə, biz marketing strategiyamızda spesifik sahələrə maraq göstərən kütləni də nəzərə almışıq. Dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirik. Sizinlə tanışlığıma çox şadam. Thank you very much for dəvətinizə görə təşəkkür edirəm. Tanışlığımıza və söhbətimizə görə şadam. Bir həftə dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik və çalışdıq ki, turizm sahəsindəki problemlərdən danışaq və bundan sonraki mərhələdə hansı işlər görülməlidir bu barədə müzakirə aparaq və çəkilişdə yaratdığı köməkliyə görə Landmark Hotelin 19-cu mərtəbəsində yerləşən Skylunch-a da öz dərin minnətdarlığımızı bildiririk. Bir həftə sonra görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik.